Mənim əziz dostlarım. Bilirsiniz bu dəfə yolum haradır? Bu dəfə yolum hava limanınadır. Xalam bir ziyarətdən gəlib, gedirəm onları qarşılamağa. Burada havanın küləkli olmağından sizə danışıram. Darıxmağımı gizlətməyəcəm. Onlar üçün çox darıxmışam. Ona görə də yol mənə çox uzun görünürdü. Bitmirdi ki, bitmirdi. Budur, havalimanı görsənir. Nəhayət gəlib çatdıq. Bura Heydər Əliyev adına havalimanıdır. Burada maşından düşməyə mənə balaca xalam qızı kömək edir. Xalam uşaqlar sağ olsunlar, məni tək qoymadılar. Mənə kimi anasını görməyə tələsirdi. Burada bir şəkil çəkdirməyi unutmadı. Artıq yorulmuşam, günə də gücüm çatmır. Burada mənə xalam oğlu kömək edir. İçəri çox möhtəşəm görünür. İstəyirəm sizə havalimanı haqqında məlumat verim. Havalimanı bizim həyatımızda çox vacibdir. Havalimanı elə yerdir ki, təyyarələr oradan qalxır və enir. Burada çoxlu təyyarələr olur. Təyyarələr insanları tez bir vaxtda uzaq yerlərə aparır. Burada əzizlərini qarşılamağa və əzizlərini yola salmağa gələn adamlar çox idi. Havalimanı həm böyük, həm çox maraqlı bir yerdir. İnsanlar başqa şəhərə və ölkələrə getmək üçün havalimanına gəlirlər. Havalimanında bilet yoxlanılır, çamadanlar verilir. Sonra isə sərnişinlər tarara minirlər. Burada mağazalar, yemək yerləri və gözləmə zalı olur. Burada təyyarənin gecikməsi qeyd olunub. Gözləməkdən gözümün kökü saralıb. Gülümü yerindən əlimə alıb gözləməyə davam edirəm. Hamı gəlsə də mənim xalam gəlmək bilmir. Budur, xalamı tapmışam, çamadan növbəsindədir. Şükür qovuşdurana. Xalam oğlu hamıdan qabağa qaçdı. Mən də salamlaşmaq üçün üstlərinə qaçdım. Gülümü xalma görüb çox sevindim.
Canımdan dayımla görüşmeyi unuttum. Yəqin ki məndən inciməz. Həm yorğuydum, həm də yuxusuz. Allah ziyarətinizi qəbul etsin. Sizi çox sevirəm. Məni izlədiyiniz üçün təşəkkür edirəm.